cəhətçilər qol çəkmişlər ki, bir söz verilir ki, konstitusiyon dövlətinin əleyhinə çıxış etməyəcək, ancaq çıxış etdilər və ona görə də cəzalandırdılar. Sevinc Osman qızının filmi. Ayaz Mütəllibov baş nazir idi, o vaxt onunla görüşdü, o da bütün məsələlərə göstəriş vermişdi ki, nə istəsələr verin. Bakıda barikadalar quruldu. Kim qurdu barikadaları? Mən çox istərdim ki, Qarbaçov məhkəməyə gəlsin. Qara yanvar, qırmızı qərənfillər. Yanvarın 20-si, saat 23-də. Yaşadığımız 20 yanvar dəhşətləri bizi qorxutmurdu. Sanki bütün Azərbaycan azadlıq meydanına xışıbmış kimi Bakı 20 yanvar qurbanlarını dəfn etməyə hazırlaşırdı. Əslində 20 yanvar hadisələr vulkanının kulminasiyası idi. Burada qəhrəmanlıq da vardı, şücaət də, xəyanət də, sadəlövlük də. O zaman adamlar birbirlərini tez-tez DTK agenti, Moskvanın adamı adlandırırlar. Biz də heç kəsə heç bir ad verməyəcəyik. Hadisələrə müraciət edəcəyik. Avropada sərhədlərin dağılmasından ruhlanan bir qrup etirazçı Naxçıvanda Azərbaycanın İranla sərhədlərini dağıdır. SSRİ üçün misli görünməmiş bu hadisə nə qədər qəribə olsa da Moskvanın çox da sezilən reaksiyasına səbəb olmur. Nə üçün dağılırsınız? Azərbaycan xalqını birləşdirmək üçün. Axı bu qədər sadəlövh yanaşmaq, bilərəkdən xalqı aldatmaq bu insafsızlıqdır. Xalq birləşdi, sərhəd dağıldı, amma xalq birləşmədi. Amma sərhədin dağılması imkan verdi ki, Mərkəzi hökumət Azərbaycan xalq cəbhəsini və Azərbaycan xalqını dağıdıcılığa ittiham eləsin. Onlar xırtaf adamlardır ki, mərkəzi mətbuatı oxumurdular. 31-də dekabrında axtılar mərkəzi. Yeni ildən sonra çıxan birinci konsolosiya qəzetanın ömrəsini açıb oxuyun. Ekstremisti, narkomani, banditi, razurşili, qasudarsın, qayyinsu, SSR. Bizə bu lazım idi. Xalq cəbhəni registrasiyadan Çəkirdən Ayaz Mütəllibov olubdur. Və orada bir bəndi mən demək istəyirəm, o eşitsinlər. Orada bir bənd var idi. Xalq cəbhəsi konstitusiyon hökumətə qarşı, konstitusiyon quruma qarşı tədbirlər aparmayacaq. Aparan xalda qeyri-kənarda olacaq, qeyri-qanun olacaq. Cəbhəçilər qol çəkmişdilər ki, bir söz verilir ki, konstitusiyon dövlətin əleyhinə çıxış etməyəcək, ancaq çıxış etdilər. Və ona görə də cəzalandırdılar mərkəz tərəfdən. Yanvarın 6-sı AXC-nin 3-cü qurultayı keçirilir. Bu qurultayı həm təşkilat, həm də Azərbaycan üçün taleyə yüklü adlandırmaq olar. AXC sıralarında olan qütbləşmə idarə heyətinin bir neçə fəal üzvünün onun sıralarını tərk etməsi ilə nəticələnir.
Bundan sonra axıcı idarə heyətini tərk edənləri liberallar, qalanları isə radikallar adlandıracaqlar. Bəs radikal və liberalların davası nə üstündə idi? Xalq cəbhəsi o vaxtı ki, belə deyək, qanada ayrılmışdı. Biri Milli Müdafiə Şurası idi, biri də belə hadisələrin demokratik inkişafını istəyən tərəflərdi. Mən şübhəsiz ki, hadisələrin dinc və demokratik yolunun inkişafının tərəfdarı olan dəstənin içində idim. O vaxta qədər artıq bu ayrı seçkiliklər yaranmışdı, təəssüf və biraz da həmin deməli, konfransda dərinləşdi. Mən bunu deyirdim ki, əgər biz siyasətlə məşğul olsa, siyasət mümkünün əldə edilməsi məharətidir. Və biz gəlin elə məqsədlər qoyaq qarşına ki, onu əldə etmək üçün biz xalqın qanını tökməyək. Və bizim gücümüz, əgər qanunlardırsa, istər Qarabağ məsələsində, istər gələcək Azərbaycanın müstəqilliyi məsələsində, istər demokratik cəmiyyət qurma məsələsində, gəlin bir zorakılığa getməyik. Amma mən gördüm ki, mənim xalq cəbhəsindəki həmkarlarım bilərəkdən zorakılığa gedirdilər. Elə yerə gətirdilər ki, özümün yaratmağa başladığım təşkilatdan yanvarın 7-sində könüllü surətdə getdim və son sözlərim ona belə oldu ki, bəylər, mən zorakılıqdan, qandan və məğlubiyyətdən qorxuram. Mənim Azərbaycan Xalq Cəbhəsinin 3-cü konfransında çıxışım olubdur. 6 yanvarda, 20 yanvara 2 həftə qalmış. 10 dəqiqəlik reqlament müəyyənləşmişdi. Ancaq idarə etdiyim bir çox üzvləri öz vaxtlarını mənə verdilər və 1 saat ərzində mən çıxış elədim. Və bildirmişəm ki, Moskva Azərbaycana qarşı cinayəti hazırlaşır. Moskva Azərbaycanda xalq hərəkətini boğmağa və Azərbaycanın öz hüquqlarını müdafiə etmək gücünü məhdudlaşdırmaq üçün cinayətlər eləməyə hazırlaşır. Və biz Moskvaya bəhanə verməməliyik. Və bütün bu hadisələri də, sərhəd hadisələrində, rayonlarda baş verən hadisələrdə, bir çox başqa hadisələrdə bu kontekstdə dəyərləndirmişəm. 20 yanvar ərfəsində Azərbaycanda vəziyyətin nəzarətdən çıxdığını dəlalət edən digər bir hadisə də baş verir. Azərbaycanın Lənkəran şəhərində Sovet hakimiyyəti devrilir. O vaxt hələ az adamın tanıdığı, sonralar dövlət xaini kimi həbs olunacaq Ələkrəm Hümbətovan rəhbərliyi altında Lənkəran xalq cəbhəsi hakimiyyəti ələ götürür. Bu hadisə həm Moskva, həm də dünya mətbuatının marağına səbəb olur. Yanvarın 6-7-sində Xalq Cəbhəsinin konferansı zamanı Sosial Demokrat Qrupu Xalq Cəbhəsindən ayrılmasını elan etmişdi və onların nümayəndəsi də Ələkrəm Hümbətov idi Lənkəranda və onun vasitəsilə həyata keçdi. Bizim üçün də bu şok xarakteri daşıdı ki, heç kəsin xəbəri yox idi ki, belə bir provokasiya hazırlanır və onun həyata keçməsi də çox təəccüblü şəkildə baş vermişdi. Yəni, rəhbərlikdə olan Komünist Partiyasının nümayəndələri çıxıb getmişdi evlərinə, qapını açıq qoymuşlar ki, gəlin oturun bizim yerimizdə idarə edin. Onlar bəhanə axtarırdılar ki, burada deməli öz vəziyyətlərin möhkəmləşdirilər. Burada bir 15-20 nəfər getdi sərhədi dağıtdılar. Bunlar hazırlıq idi. Elan edirlər Türkiyədə ki, Azərbaycanda belə qorxulu proseslər gedir, sərhədi dağıdırlar, belə pogrom düzəldirlər və biz məcburuq, məcbur olacaq ora ordu deməli. Amma elə o vaxtı bir neçə min ordu var idi Bakıda. Yanvarın 13-ü bizim bugün də üstündən sükutla keçməyə üstünlük verdiyimiz hadisələr baş verir. Dinç erməni sakinlərinə hücumlar kimlər edir? Və necə olur ki, bütün bunlar mənim milisim, məni qoruyur adlandırdığımız təhlükəsizlik qüvvələrinin gözü önündə baş verir? Artıq Bakıda talana hazırlıq edir. Və bu talana hazırlığın son nöqtəsi, son zirvəsi yanvar ayının 13-də xadibəsinin keçirdiyi mitingdə oldu. O mitingdəki çıxışların sonuncusu o noktada ermənilərə öldürdü. Ondan sonra dağıldılar şəhəri ki, başladılar dinc ermənilərə öldürmək. Və bu da, mən əminəm, mərkəzin kəşfiyyat orqanlarının tanıdığı. Kim eşidi bu şuarı? Elə bir fakt var. O həmən kim eşidi bu şuarı? Haradasa yazılı şəkildə o var fakt, bir səsi, audio yazısı, video yazısı varmı? Yoxdur bunların heç biri. Bunlar hamısı o bəraət, qoşunun yeridilməsinə bəraət qazandırmaq üçün
ortalığa atılan böhtanlardan biriydi. Həmin mitingin idarə olunmasında mən iştirak etmişəm, heç bir elə bir şüar səslənməyib. Bir insan ölümünə nə cür bəlaət qazandırmaq olar? Geniş bir şəkildə yaşayan insan hansı millətdən olur olsun, onun öldürülməsində nə cür bəlaət qazandırmaq olar? Biz həmin günü xalq cəbhəsi olaraq bəyanat vermişik. O həmin bəyanatda həmin hansıları pisləmişik, insanları zorakılıqdan çəkinməyə çağırmışıq. Провокациялы гетманы чаралышы. Бұлар осы тарихты. Напротив, только лишь они. Напротив 8-го отделения милиции, около водяной будки, около кинотеатра Шафар. Там разожгли костёр и бросали прямо и там милиция, напротив милиции, да. Разожгли костёр и трупы догорали до утра. Милиция присутствовала при этом. Напротив 8-го отделения милиции. Ölməni ailələrinin biz görüş təxmini biz mən öz bildiyimi biləm. 60-a kimi ailə yola saldı. Onların vəziyyəti çox yaxşı, var dövlətləri özlərində. Hətta o deyirlər, nə bilim, üzük çağırdılar. Mənim vicdanım qarşısında, bütün xalqımızın qarşısında deyirəm, heylə şey olmuş. Tərəlləri təşkil edirlər ki, Yerevana uçan Yerevana uçdu, Stavropola uçan Stavropola uçdu, Moskvaya uçan Moskvaya uçdu. Yəni, nə evləri tutulmuşdu, onlara nə bir şey olmuşdu. Yadınıza xatırlıysa, ondan qabaq çox pis halda, pis gündə Ermənistandan azərbaycanlıları didərgin salmışlar. Turbanın içində salıb yandırmışlar, nə bilim, eləmişlər. Ona görə Azərbaycanda bir nifrət dalğası oyanmışdı. 56 erməni öldürdülər həmin gün, dinc erməni. Qoca qarını 8-ci mətəbədən atırlar ayağa, düşür yerə asfalta, can verə-verə, hansı bir qız qaçır oradan, buradan kağıl yığır, başının altını toplayır. Üniversitetin müəllimi alim deyir ki, qızım, neyinirsən? Can verir. Mən deyir, onu yandırmaq istəyirəm. O etnik nifrəti ilə təlqinləmişlər insanlara ki, artıq faşist təfəkkürü. Orada Ermənistanda eyni basma şəkil kimi, Kiçerus kimi, eyni proseslər baş verirdi. Orada da türklərdən qorxu, türklərə nifrət, türkləri öldürməyə, türklərə qovmaq. Bu, mərkəzin siyasətidir. Məhz dinc erməni sakinlərinə olan hücumlar bizi bugün də beynəlxalq ictimaiyyətin qarşısında gözü gölgəli edəcək. Bu, təxribat olsa da, olmasa da, post-sovet respublikalarında müstəqillik dalğasını dəstəkləyən Qərb bizdə də 20 yanvarı pislənməyə tələsməyəcək. Əksinə, Bush və Thatcher bir həftə sonra bizə qoşun göndərərək, yenə də heç bir günahı olmayan dinc sakinlərimizi əzəndə Kremli əksinə dəstəkləyəcək. Görürüz, post-sovet məkanında hər dəfə deyəndə ki, Tiflisdə, Vilnusda, Riqada qan tökülüb, Bakını çox vaxt demirlər. Niyə görə demirlər? Ona görə demirlər ki, hesab eləyirlər ki, Bakıda insanları öldürüblər, ərməniləri olduğu və haqlı olaraq Qarbaçov bura qoşun göndərib və təbii ki, bu qoşunları bu adam öldürən adamları tuturdu, vırırdı, öldürürdü və ona görə də Bakını demirlər. Niyə görə bunlar qanunu istəmirdilər, müstəqillik qazansınlar? Ali Sovet yığmalı idilər, Ali Soveti. Orada elan eləməli idilər ki, sonra necə elədilər ki, biz müstəqillik, sonra da tələb eləməli idilər bu müstəqilliyi. Burada siyasi mübarizənin mədəniyyətindən söhbət gedirdi, etik normalardan söhbət gedirdi. Biz vəhşi millət deyildik. Bizə vəhşini göstərən ermənilər idi. SSR-də olan islahatlar, demokratik islahatlar və Qarbaçovu tərifləyən qərb izləyirdi bütün İttifaq Respublikaları, həmçinin neftdən dolu olan Azərbaycanda olan vəziyyəti izləyirdilər. Nə bazı ölkələrdə, nə də Gürcüstanda Qarabağ problemi kimi bir problem yox idi. O dövlətlərin, o respublikaların ərazisinə qonşuların iddiaları yox idi. Və Moskva da həmin ərazilərin qonşulara verilməsi istiqamətində addım atmırdı. Ona görə də Azərbaycanda vəziyyəti radikallaşdıran səbəb Baltik ölkələrində və Gürcüstanda yox idi. Tutaq ki, Litvada, digər Baltik ölkələrində Moskva hansısa gərginliklər törədəndə, zorakılıqlar törədəndə dünyada elə bir reaksiya yaranırdı ki, Moskva geri çəkilməli olurdu. Belə bir düşüncə var idi ki, biz öz
müstəqilliyimizi, suverenliyimizi, mən burada müstəqillik deyək də respublika olaraq müstəqilliyimizi, suverenliyimizi qorumaq istəyirik, torpağımızı qorumaq istəyirik və sovet sisteminin, sovet rejiminin silah işlətməyəcəyi haqqında bir yanlış təsəvvür var idi. Əksəriyyət belə düşünürdü ki, 1989-cu ilin aprelində Tbilisi'də baş vermiş hadisələrdən sonra, bilirsiniz ki, Tbilisi'də baş verən hadisələr SSR Xalq Deputatları qurultayı səviyyəsində müzakirəyə çıxarılmışdı və bu hadisənin törədənlər məzəmmət olunmuşdu və onlar müəyyən mənada təzyiqə məruz qalmışdılar. Belə təəssürat var idi ki, bundan sonra sovet hərbi sistemi, hərbi maşını qan tökməkdən risk eləməyəcək, bu addımı atmayacaq. Belə bir yanlış təsəvvür var. Bizim tərəfimizdən ən böyük səhv bizə rəhbərlik edən insanların səhvi idi və onların cinayətkar laq etdiyi idi. Baltika Respublikalarında da, Gürcüstanda da rəhbərlikdə olan kommunist və ya qeyri-kommunist olmasından asılı olmayaraq xalqın tərəfinə keçmişdi bir hissəsi, bəzisində isə çox hissəsi xalqın tərəfinə keçmişdi, həmən hərəkətdə də iştirak edirdilər. Təəssüf ki, Azərbaycanda bu hadisə baş vermədi. Yanvar mitinginin nəticələrindən biri də Milli Müdafiə Şurasının elan olunması olur. Bu MMS nədir? Deyir, biz vəzirlə danışmışıq, biz Qarabağ adad eləmək üçün bir təşkilat yazdırıq. Bu təşkilat nə olan şeydir? Bir bəs belə, Daxili İşlər Nazirliyi bizə verəcək milis forması. Səhiyyə Nazirliyi bizə təxliyə hospitalları yaratmaq, sarğı məkalı, dərman və s. ehtiyat qan verəcək. Nəqliyyat Nazirliyi bizə maşın verəcək, yanacaq komitəsiyə yanacaq verəcək. Soruşurlar, bəs silah. Nemət Pənalı söz verib ki, Leysinan Şmit adına zavodlarda silah başlayacaqlar buraxmaqlar. Bunu deyir, vəzir bizə deyib ki, bunu eləyin, Qarabağ azad eləyə gəlmələrdən. Sovet faqı mövcuddur, Sovet ordusu mövcuddur, Sovet qoşunları, Sovet milisi, Sovekabı mövcuddur, bunlar Qarabağı azad edirlər. Və Tofiq Qasımov, Hikmət Ayzadə, Sabir Samanlı. Bunlar deyirlər ki, ay etibar, axı bu olmaz. Bu qanunsuz ağız sığan deyil. Maska icazə verər ki, biz gedək erməni oradan qovaq. Yox, biz bunu eləyəcəyik. Mərkəz Komitənin rəhbərliyi ilə həmən görüşlər olub. Nemət Pənahlı ilə Rəhim Qaziyev iştirak eləyib. Bir də bilməm, bir nəfər də alabı kimsə iştirak eləyib, ondan məlumatım yoxdur. Və birgə fəaliyyət göstərməyin zəruriliyi müzakirə olunub, elan olunub və deyilib ki, nə yardım tələb olunacaqsa biz kömək edəcəyik. Bu da belə idi vəziyyət ki, hakimiyyət strukturları Müdafiə Şurasının bütün tələblərini yerinə yetirirdilər. Yəni, nə tələb olunubsa, nə təşkilat işləri kömək lazım etsə, hər şey eləyirdilər. Burada bir uyğunsuzluq yaranır. Necə olur ki, hökumət Milli Müdafiə Şurasının fəaliyyətini maliyyələşdirməyi öz üzərinə götürür. Ona müxalifət təşkil edən xalq cəbhəsi və onun bir hissəsi olan MMŞ-ni dəstəkləmək Azərbaycan hökumətinin nəyinə lazım idi? Amma hələ 89-cu ildə Azərbaycan KP-nin birinci katibi Vəzirov belə bir şuranı təxribat adlandırmışdı. Bununla belə, Milli Müdafiə Şurasının üzvünün sözlərinə görə həm şuranın fəaliyyəti, həm də müqavimət hərəkatının barikadlarında maliyyələşdirən elə hökumət özü idi. Ayaz Mütəllibov baş nazir idi o vaxt, onunla görüşdük. O da bütün müəssisələrə göstəriş vermişdi ki, nə istəsələr verin. Yəni nə? Yəni o şəhərə qoşun girməsinin qarşısını almaq üçün texnika lazım oldu. Bütün maşınları, şeyləri, hamısını müəssisələr tələb olunan sayda həmin texnikanı verdilər. Bakıda barikadalar quruldu. Kim qurdu barikadaları? Mən cəbhədaşlarımdan çox soruşdum. Məlum oldu ki, yalnız bir rayon xalq cəbhəsi, Oktyabr rayon xalq cəbhəsi, indi ona İzmir deyirlər o zaman, onun rəhbərliyi barikadalar qurmaqla məşğul edilmiş. Digər rayonların xalq cəbhələri barikada qurulmasına heç bir aidiyyəti yoxdur. Heç bir aidiyyəti yoxdur. Və mən də soruşuram. Adətən bu yolların kəsilməsi, barikadalar qurulması bunu kim eləyirdi Sovet vaxtı?
Nazirlər Kabineti. Demək, həmin nazirliklər, Nəqliyyat Nazirliyi, deməli, Nazirlər Şurasının, Nazirlər Kabinetinin və ya Nazirlər Sovetinin qərarı ilə göstərişi, yəqin ki, təbii ki, qeyri-qanuni yazılmamış qərarı ilə gəlib, o maşınları, avtobusları düzmüşlər, bəzi yolları kəsmişlər. Bunu kim edə bilərdi? Bunu mənə gəlir ki, mərkəzi hökumət və bir də Azərbaycan hökuməti edə bilərdi. Azərbaycanda müstəqillik hərəkatına don qeydirmək üçün istifadə olunan vasitələrdən biri də İslam faktoru idi. Bunu ən çox da Azərbaycanın o vaxtki dini rəhbərliyi öz üzərində hiss edirdi. Elə mənə deyirlər ki, Dubinyak mənə deyir ki, yalvardı. Mənim şahidlərim də var, Hacı Sabir, Həsənli bunu deyə bilər. Bak, sən birdən perevarot eləmə, ha, birdən bu dövrəm. Deyirəm, kişi, sən bu ağlımıza gəlməyən şey nə üçün? Deyirək, sən heç bu ağlımıza, bizim ağlımıza gəlmir axı, sən bunu nəyə? Elə bir ki, bizə bunu deyirdi, ikinci dəfə bunu özü təsdiq eləyib, kiməsə gərək bu hesabı arif edəkdir. İş o yerə çatır ki, 20 yanvar ərəfəsində Moskva rəsmisi özü dini liderə hakimiyyəti ələ almağı təklif edir. Qoşunların gəlməsindən bir gün qabaq getdi mərkəzi komitəyə ki, ki gəlməsinlər, yəni girməsinlər, biz onu hiss elədik. Primakov dedi ki, biz Qarbaçovla məsləhət eləmişik, sən dövləti götür boynuma, rəhbərliyə elə, biz də Qarbaçovla məsləhət eləmişik bu haqda. Sən, biz sənə hər bir köməliyə eləyəcək və dövlətə də qoşun da girməyəcək. Şeyx cənabları buna getməz ona görə ki, hətta gülümsəyərək razılıq vermiş olsaydı belə, yəni yarım ciddi razılıq vermiş olsaydı, şübhəsiz Moskva, Kreml düşünəcəkdi ki, bəli, bunlar demək öz hədəflərinə doğru getməkdədirlər. Çünki dediyim ki, 20 yanvara, 20 yanvarda Bakıya qoşun yeridilməsinin səbəblərindən biri kimi də Azərbaycanda İslam təhlükəsi ortaya qoyulurdu. Qafqaz Müsəlman İdarəsinin rəhbəri Şeyhülislam Paşazadə heç bir məclə, heç bir sovet qanunu ilə Azərbaycan Sovet Sosialist Respublikasının rəhbərliyinə gələ bilməzdi. Nə Mehmet gələ bilərdi, o da deyil mənə dəvət edir, təklif edir ki, gələ hakimiyyətə. Allahdırlar da. O zaman bu mərkəzin partiyanın ümumi göstərişi idi. Görüncə yaratmaq ki, xalq cəbhəsi çevrilişi idi. Onlar şeyxə bunu təklif elədilər ki, buna bir İslamı don geydirsinlər. Şeyx çox ağıllı hərəkət elədi, bu təklifi rədd elədi. Çünki burada bu milli azadlıq hərəkatına İslam donu geydirmək, yəni bunu mümkün olmadı. Əgər şeyx o təklifi qəbul eləsəydi, bizi bir mənalı şəkildə bunda ittiham eləyəcəkdilər. Qanunlara bir növ siyasi don geydirməyə çalışdılar. Amma şeyx onların fikirlərini başa düşdü və rədd elədi. Çünki onun Qarbaçova olan müraciəti çox kəskin idi. Sərt müraciətə səbəb vardı. Azərbaycan öz tarixinin ən qanlı səhifələrindən birini yaşadığı gün o şəhidləri haqq dünyasına yola salacaqdı. Lakin bu barədə bir qədər sonra. Hələlik isə Azərbaycanı 20 yanvardan xilas etmək üçün 18 yanvar gözləyirdi. Bu, qırğının qarşısını almaq üçün bir imkan ola bilərdi. Bugünü son xəbərdarlıq günü hesab etmək olar. Artıq Bakıda olan yüksək rütbəli Kreml nümayəndələri, başda SSRİ Ali Sovetinin şura sədri Yevgeni Primakov olmaqla vəziyyət üzərində nəzarət itirən Azərbaycan rəhbərliyi və xalq cəbhəsi liderləri ilə birgə görüş keçirirdi. Orada Elçi Bey də vardı, başqaları da vardı, 12-14 nəfər var idilər. Hamısı var idi orada. Примаков говорит, что вы знаете, вот войск ничего не говорит. Есть кризис, я понимаю, что есть проблемы, надо их решать, но не таким образом. Вы покушаетесь на конституционную власть. Элчебе говорит, бу мүмкүн алган шей деп. Сиз Карабах мәсьәләсен бу вакытка кадәр хәл эләмәмсез. Чөнки Карабах мәсьәләсен хәл эләсез. Yəni, cavab budur. Primakov deyir, İsa'dan bərə ki, xalqa müraciət edin ki, küçələrdən dağılsın və küçələrə çıxatmayacağım adı.
Mən isə deyirəm ki, bu çox təhlükəlidir. Böyük fəlakət və qan ola bilər. Peyğəmbər çox qürurla və çox aydın şəkildə deyir ki, piket və mitinglər xalqın konstitusion hüququdur. Əgər biz özümüz Azərbaycanın başına gələn fəlakətlərdə bir-birimizi ittiham ediriksə, bu faciələrin günahkarını Azərbaycanda axtarmağa çalışırıqsa, təbii ki, bu cinayətləri törədən şəxslər də məsuliyyətdən kənarda qalmağa daha çox imkan qazanırlar və təbii ki, bu hadisələri şərh edən qüvvələr də bu hadisələri Moskvanın Azərbaycan xalqına qarşı cinayət kimi deyil, Azərbaycanda hansısa daxili səbəblərdən baş verən hadisə kimi şərh eləməyə elə bil ki, əlavə imkanlar qazanırlar. Ona görə də biz özümüz bütün istiqamətlərdə düzgün qərarlar qəbul etməliyik. O cümlədən də 20 yanvar hadisəsi olsun, digər bu kimi hadisələr, 26 fevraldakı Xocalı soyqırımı olsun, digər bu cür hadisələrdə təbii daxili prosesləri də bilməliyik. Yəni, daxili günahkar axtarıb cinayətləri törədənləri məsuliyyətdən kənarda saxlanmasına, qalmasına imkan verməməliyik. Xalq cəbhəsi nə etmişdi? Cəmaət demişdi, çıxın silahların silahı var, piyələmişdi ki, gedin vuruşun. Xaricdə, dünyanın demokratik dövlətlərində belə bir praktika var. 5 nəfər çıxır bir yolda oturur, o yolun böhrünə bir nişanə qoyur, heç kəs ora girmir. Öz etiraz aksiyası bilir. Xalq cəbhəsini bəzi üzvləri etiraz aksiyası keçirirdi ki, qoşun niyə girməlidir Bakıya? Azərbaycanın paytaxtı Bakıya qoşun niyə girməlidir? Hələ gəlib mərkəzi komitənin qabına. Ona görə də onların nə günahı vardı? Bunlar bəyəm Rusa qoyulatdılar, Rus qayıtdı bunlara güllatdı. Ona görə xalqın içində düşmən axtarmağa dəyməz.